Dərsliklər nəşr olunarkən, xüsusilə tədris prosesində istifadə edilərkən bəzən məna məzmun baxımından nöqsanlar da aşkarlanır. Mütəxəssislər bildirirlər ki, belə səhvlər ilk baxışdan kiçik, adi nüans kimi görünsə də təhsilin keyfiyyətinə təsirsiz ötüşmür. Şagirdlərin daha yaxşı anlamağı, başa düşməyi üçün qısaltmalar baş verir. Amma bəzən bu qısaltmalarda yanlışlıq olur ki, bir cümlənin informasiyası bir sözə görə tamam fərqli məna daşıyır. Bu kimi şeylər olanda biz müəlliməyə müraciət edirik. O bizə doğru informasiya verir. Dərsliklərimizin ilk səhifəsində irad və təkliflərimizlə bağlı da elektron ünvanlar qeyd olunub. Biz də bu elektron ünvanlara müraciət eləməliyik. Müşahidələr isə onu demək əsas verir ki, son dövrlər xüsusilə tarix fənni üzrə tədris olunan kitablarda məna məzmun baxımından nöqsanlara daha çox rast gəlinir. Məsələn, 7-ci sinif Azərbaycan tarixi dərsliyində Sacilər dövlətinin quruluşundan danışarkən göstərilir ki, dövlətin əsası 879-cu ildə qoyulub. Sülalənin banisi Əbu Sac Divdadın bəhsi keçərkən birdən-birə Məhəmməd İbn Əbu Sac adlı hökmdar adına kəsilən pullardan söhbət düşür və dövlətin banisinin kimliyi sual altında qalır. Bu haqda yalnız 10-cu sinif Azərbaycan tarixi dərsliyində aydın məlumat verilir ki, sən demə dövlətin banisi ilə adına pul kəstirilən Məhəmməd İbn Əbu Sac imiş. Lakin həmin kitabda da dövlətin əsasının nə vaxt qoyulması sual altındadır. Bir çox hallarda dərslik yazan müəlliflər konkret tarixi hadisəyə, yaxud şəxsiyyətə monoqrafiyaları elə kəsib qısadırlar ki, şagird bu mövzuda söhbətin nədən getdiyini tam qavraya bilmir. Tarixlə bağlı, yerlə bağlı, hətta bəzən biologiya ilə bağlı müxtəlif məsələlərdə fikir ayrı seçkiliyi olur, yəni istinad olunan mənbələrə uyğun olaraq. Bu da ki, əlbəttə ki, mütəxəssislərin müzakirəsinə çıxarılır və müzakirələrdə hansı qərara gəlinirsə, yəni onun üzərindən yəni müvafiq dəyişikliklər olunur. Dərsliklərin daha da diqqətlə yoxlanılması üçün ehtiyat dərsliklər kütləvi istifadəyə verilmədən qabaq 2 il onun monitoringi keçirilir. Həyata keçirilən tədbirlərə yanaşı görünür ki, hələ də bəzi məqamlar gözdən yayınmaqdadır. Bəs əgər bir dərslikdə verilən informasiya digərini təqzib edirsə, onda tələbə namizədlərin qəbul imtihanında taliyini həll edən suallar necə nəşr olunur? Dərsliklərə əlavə edilən yeniliklər varsa, oradan çıxarılanlar nə, hansı mövzular, nələrsə çıxarılıbsa, bunlar dəqiqləşdirilir. Sonra həmin tədris ilində 9 və 11-ci sinifdə təhsil alan şagirdlərin bir neçə il əvvəlki siniflərdə keçdiyi dərsliklər, əgər yenisi ilə əvəz olunubsa, mütləq həmin dərsliklər də tutuşdurulur. Dərsliklərdə əgər hansısa bir yenə də səhvlər varsa, qeyri-dəqiq faktlar varsa, bunlar mütləq nəzərə alınır. Dərsliklərdə yaranan nöqsanların səbəbləri və onların həlli yolları ilə bağlı mütəxəssislərin də fikirləri var. Müəllif heyətinin yazdığı kitabları yoxlamaq üçün ekspertlərin kifayət qədər bazası yoxdur. Dünya təcrübəsində dərsliklər ən azı 2 il öncədən çap edilir. Bizdə ümumi tender elan edilməsi, yoxlanılması və çapa qədər yalnız 7 ay vaxt ayrılır və bu kifayət qədər az bir vaxtdır. Bir müəllif heç də bütün kitabın böyük əksəriyyətini yazmamalıdır. Yəni, hər kəs özünə uyğun paraqrafı yazıb təqdim etməlidir. Vahid akademik nəşirlər yoxdur. Bir nəşir istinad edir son nəşirlərə, bir il ondan bir neçə ilə əvvəlki faktlara. Belə aydın olur ki, tədris kitablarının hazırlanması və nəşri ilə bağlı hələ görüləcək işlər kifayət qədərdir. Bu sahədə qüsurlar hər birimizi narahat etdiyi kimi, onların aradan qaldırması üçün də birgə çalışmalıyıq. Millətin gələcəyi naminə. Niftullah Məmmədli, Məhəmməd Vəliyev, Elnur Abbasov, Tural Orucov, ASTV Xəbər.